oğlu, Xəlilov Sultan Xatay oğlu, Kadımov Oktay İsrafil oğlu, Nağiyev Rizvan Oruc oğlu, Aliyev İlçin Qardaşxan oğlu, Xoşdari Yaqub Abdullah oğlu, Kərimov Sadıq Hidayət oğlu, İbrahimov Cəmal Yaqub oğlu, Quliyev Adil Kamran oğlu, Muxtarov Əli Nadir oğlu, İnnətov Rövşən Cəlil oğlu, Nağiyev Fizuli Yusuf oğlu, Quliyev Sərvan Üzeyir oğlu, Quliyev Tilman Sovet oğlu, Əliyev Mustafa Cəlil oğlu, Binnətov Rövşən Cəlil oğlu, Savalanov Səyyad Hidayət oğlu, Mirzəyev Malik Cümşüd oğlu, İbrahimov Rahim Heydər oğlu, Nəcəfov Əli Allahverən oğlu, Əskərov Əbdürrəhman Məhərrəm oğlu, Cəfərov Mahir Taftıq oğlu, Hacıyev Sərvət Cəlil oğlu, Salahov Habil Həbib oğlu, Mamedov İlxan Cəlil oğlu, Hüseynov Yalçın Yolçu oğlu, Əsanov Mobil Famil oğlu, Abbasov Rəhbər Ədalət oğlu, Hüseynov Nadir İldirim oğlu, İbrahimov Kərəm Ümmət oğlu, Qurbanov Şaban Qulu oğlu, Nuriyev Səbuhi Oktay oğlu, Quliyev Rabil Salman oğlu, Hüseynov Fehruz Tilman oğlu, İsmailov İlqar Heydər oğlu, Sariyev Mübariz Zalış oğlu, Verdiyev Fuad Dərgah oğlu, Əsadov Etibar Ərşad oğlu, Hacıyev Qaraş Cəmin oğlu, Balakşiyev Rövşən Misir oğlu, Kərimov Miryagov Mirtahir oğlu, Zeynalov Nəsimi Şahlar oğlu, Əhmədov İldəniz Şükür oğlu, Süleymanov Əhliman Yaqub oğlu, Qasımov Namik Yılmar oğlu, Abdullayev Namik Vahid oğlu, Bakışov Habil Mayr oğlu, Əhmədov Pərviz Oktay oğlu, İbişov Marif Xasay oğlu, Quliyev Fərmail Məhəmməd oğlu, Quliyev Rizvan Bilal oğlu, Mehdiyev Tahir Əyyub oğlu, Məmmədov Hafiz Baloğlan oğlu, Səfərov Qalib Sovet oğlu, Səfərov Hidayət Mirələm oğlu, Şirinov Həmid Şükür oğlu, Uluxanov Müşrik Malik oğlu, Həsənov Cavad Əsəd oğlu, Hüseynov Adət Firdun oğlu, Abbasov Cəsarət Adil oğlu, Quliyev Xaləddin Yasin oğlu, Məmmədov Həsən Qərib oğlu, Şahgəldiyev Rafiq Allahverdi oğlu, Məmmədov Əlfi Məhəmməd oğlu, Əsədov Hafiz Xanoğlan oğlu, Çobanov Elbrus Əli oğlu, Əliyev Əmrifət Kəriş oğlu, Əliyev Kəriş Həsənalı oğlu, Piriyev Qaryağdı Niyaz oğlu, Zeynalov Şahmar Mahmud oğlu, Hüseynov Hüseyin Rəhim oğlu, Ağayev Yalçın Rafiq oğlu, Qədirov Nadir Daşlı oğlu, Sadıqov İldəniz Ağa oğlu, Məhrəməv Şahin Nədullah oğlu, Qəhrəmanov Qamət Şəfa oğlu, Quliyev Cəmil Kamal oğlu, Zeynalov Nəsirmi Şahlar oğlu, Rüstəmov Miliş Mamed oğlu, Qəhrəmanov Natiq Mövsüm oğlu, Əliyev Vüqar Rəhbər oğlu, İsmailov Xalik Pöhrüz oğlu, Hüseynov Baxış Fərrux oğlu, Əliyev İldirim Cəlal oğlu, Bünyadov Ramiz Həsən oğlu, Həsənov Aqil Məmməd oğlu, Hüseynov Şirin Müslim oğlu, Rüstəmov İlşən Fəqan oğlu, Abışov Seymur Əhməd oğlu, Allahverdiyev Nəcəf Qüdrət oğlu, Sultanov Akif Pulud oğlu, Cəfərov Ceyhun Qaraş oğlu, Abbasov Sahib Həsən oğlu, Cabbar